Sankt-Peterburq şəhərində Zolotoy Dvor restoranında azərbaycanlıların keçirdiyi toy məclisində atəş açılıb. Şəhərin Nevski bölgəsində təhlükəsizlik işçiləri ictimai asayişin pozulduğu üçün restorana gəliblər. 10 aprel şənbə günü Sankt-Peterburqdakı Belevski prospektindəki Zolotoy Dvor restoranında toy iştirakçılarının kütləvi şəkildə saxlanıldığı məlum olub. Şəhər sakinlərinin dediyinə görə, polisin gəlişinin səbəbi yeni evlənənlərin şərəfinə havaya çox sayda atəş açılması olub. Мужчины верхнюю одежду одеваем, не ходим, спускаемся. Помню,